Son zamanlar nikahdan öncə tibbi müayinənin məcbur olması məsələsi çox aktuallaşıb. Belə ki, ailə qurduqdan sonra ortaya çıxan xəstəliklər gənc ailələrin tez bir zamanda dağılmasına səbəb olur. Məhz buna görə də nikahdan qabaq icbari tibbi müayinə aparılması barədə müzakirələr gedir. Qanunun işləmə mexanizmi ilə bağlı bir çox ciddi problemlər var. Bu sözləri Millət Vəkili Milli Məclisin Sosial Siyasət Komitəsinin sədri müavini Musa Quliyev deyib. Onun sözlərinə görə belə bir qanunun qəbul olunması çox zəruridir. Maraqlıdır, görəsən əhali necə düşünür? Tibbi müayinə məcburi, yoxsa könüllü olsa daha yaxşı olar? Könüllü olsan sana yaxşı. Niyə belə düşünürsünüz? Sonra ailələrin dağılmamasına görə elə könüllü olmağı yaxşıdır. Yəqin ki, məcburi daha yaxşı olardı. Niyə belə düşünürsünüz? Çünki könüllü şəkildə heç kim eləmir olub. Könüllü getməlidir, bir. İkincisi də savadlı olmalıdır, başa düşməlidir. Əgər onlar başa düşsək, gələcəyi varsa, uşaq olmayanda şikayətə getməmək üçün zararla getmək lazımdır. Çünki xəstəliklər bizdə çoxdur. Yox, könüllü olsa yaxşıdır. Öz istəkləri ilə, öz razılıqları ilə. Könüllü olmalıdır, məcburi neçə eləməlidir. Sabah ki, bir işi çıxır, yəni ki, xəstəliki, qırğın davadan sələ əvvəldi neçə ondan yaxşıdır. Təmiz Dünya İctimai Birliyinin sədri Mehriban Zeynalova da hesab edir ki, nigaha daxil olan cütlük mütləq tibbi müayinədən keçməlidir. Onun sözlərinə görə, Orta Asiya ölkələrində nigahdan öncə tibbi müayinə kimi məsələ aktual olmasa da, gənclərin sağlamlığı barədə onlardan formal məlumat tələb olunur. Qərb ölkələrində isə məsələyə çox ciddi yanaşılır. Məsələn, ABŞ-da nigahdan öncə qohum olub olmamasından asılı olmayaraq qan analizi mütləqdir. Amma bütün hallarda nigaha heç kim mane ola bilməz. Həkim sadəcə xəbərdarlıq edə bilər. Ancaq Ukraynada tibbi müayinədən keçmədən evliliyi rəsmən yasaqdır. Həmin ölkədə bəy və gəlin nigahdan öncə tibbi müayinədən keçməli və öz səhhətləri barədə bir-birlərinə mütləq məlumat verməlidir. Həqiqətən, iki gənc ailə qurarsan, çox-çox vacibdir ki, onlar tibbi müayinədən keçsinlər. İstəyir irsi xəstəliyi, irsi olmayan xəstəliyi, istəyir xəstəliyi, qarşılanmaq üçün hükmən ailə qurduğu zaman ondan tibbi müayinədən keçməyi vacibdir. Həm oğlan üçün vacibdir, həm qız üçün vacibdir. Onu da bildirək ki, nigaha daxil olan şəxslərin tibbi müayinəsi, habelə tibbi genetik, tibbi psixoloji və ailənin planlaşdırılması məsələləri üzrə məsləhət verilməsi, onların razılığı ilə yaşayış yerindəki dövlət və bələdiyyə tibbi müəssisələrində pulsuz həyata keçirilir və nəticələr həkim sirri olur. Aytən Yaşar, Yusif Elmanoğlu, Vizyon TV.